Müğənni Afət Fərman qızı birə-bir verilişində qonaq olub. Bir qaz xəbər verir ki, veriliş zamanı boşanmalardan danışılıb. Aparıcı Sevil Sevinc bacıları il ərzində yadda qalan kimin boşanması olub, sualını ünvanlayıb. Afət Fərman qızı isə cavabı ilə diqqət çəkib. Boşanma dedikdə bəziləri elə fikirləşirlər ki, bu hansısa bədbəxt hadisədir. Boşanma canını ondan qurtarmaqdır. Əgər canını ondan qurtarırsa, bir banketdə təşkil etsə yaxşıdır. Bu insan sənin həyatını cəhənnəmə çevirirsə, boşan, həyatını yaşa. Mən türklərə baxıram və çox bəyənirəm. Onlar evli adamla münasibət qurmurlar. Qursalar belə onları topa tuturlar.